Choose the correct variant. Düzgün variantları seçin. Eating fruit and vegetables essential for staying healthy. Burada esasen variantlara dikkat etse bizden düzgün to be forması yazılması talep olunur ve to be'nin düzgün formasını təyin etmək üçün yeniden mübtədayı esasen yazmış olacağıq. Bizim mübtədamız isə esasen gerundla ifadə olunmuşdu. Burada baxmayaraq ki, and'dan istifadə olunub. Eğer cümlədə birinci yerdə bir dənə gerund və yaxud da ki, məsdər görəriksə, təbii ki, bizim mübtədamız sayılan gerund və məsdərə əsasən xəbəri təyin etmiş oluruq. Söhbət tərəvəzləri və meyvəni yeməkdən gedir. Yemək tək olduğu üçün xəbərimiz is təkdə və will be gələcək sadə zaman formasında götürülmüş olacaqdır. Are cəm olduğu üçün seçə bilmirik. Digər dördüncü variantda qeyd olunan will isə düzgün qeyd olunmayıb, yəni to be formasını tələbinə əsasən will be şəklində verilməli idi. Bizim cümləmizdə isə ismi xəbər olduğu üçün to be formalarının düzgün versiyasını yazmalıyıq. Bu isə 1 və 3-cü variantda qeyd olunmuşdur.